İlin bu vaxtı ipəkçilik üçün əsas xammal hazırlayan tut ipək qurdunun yetişdirilməsi dövrüdür. Son bir neçə il ərzində baramaçılıq sahəsinə maraq yenidən artmağa başlayıb. Artıq tut ipək qurdunun inkubasiya dövrü başa çatıb. Toxumdan çıxmış qurdlar bəslənməsi üçün iri təsərrüfatçılara və kəndlərdə şəxsi təsərrüfatlara paylanılıb. Cənab Bezin tapışığından bir 40 kilograma yaxın barama toxunu alınıb. Bu toxum Çindən, İrandan gətirilib bura. O inkubasiya olunub, camada paylanılıb. Bu il gözlənilir ki, Respublikada heç olmasa minimum bir 70-80 tona qədər barama əldə olunsun, məhsulu əldə olunsun. Amma bu sahədə çalışmaq istəyən fermerlər ciddi problemlə üzləşib. Səbəb yetəri qədər yem bazasının olmamasıdır. Sovetlər dönəmində salınan tut bağları, yəni toxmaçarlar demək olar ki, yox dərəcəsindədir. 90-cı illərdə keçid dövründə ipəkçiliyə dövlət qayğısı azaldığından ilk növbədə yem tədarükü üçün lazım olan plantasiyalar ləğv edilib. Bununla da baramaçılıq və ipəkçilik sahəsinə böyük zərbə dəyib. İpəkçiliyin inkişafı üçün əvvəlcə yem bazası sayılan tut bağları salınmalıdır. Çünki 12 günlük inkubasiya dövründən sonra toxum çıxmış qurdlar mütəmadi olaraq tut yarpağı ilə yemlənməlidir. Bir qutu, yəni 20 qram ipək qurdunun bütün inkişaf mərhələsində qidalanması üçün 1 ton tut yarpağı tələb olunur. Bu sahənin inkişaf etdirilməsi üçün yeni tut bağlarının salınmasına böyük ehtiyac var. Hal-hazırda cəmsi 400 qram toxumumuz var, barama toxumu. Onu verməyə, axtarmağa şərait tapa bilmirik. Bizim də öz təcrübələrimiz var və o toxumu yemləməyə yemimiz yoxdur. Yəni, tut yarpağı yoxdur. Bu sahəni yenidən inkişaf etdirmək istəyən aidiyyatı qurumları isə problemi aradan qaldırmağa çalışırlar. Alınan toxumdan biz özümüz üçün gələcəkdə toxum istisaliyə bilmirik. Bu il həmin o toxum cəmaata pulsuz paylanır. Dövlət özü aldı, payladı. İndi gələn il, o bir illə gələcəkdə biz toxumçuluğu, barama toxumçuluğu inkişaf eləmək üçün əlimizdə olan cinslərdən, yəni bizdə olan bu cinslərdən istifadə eləməli olacaq. Bax, buna görə müraciət elədik. Deyiblər, rəhbərliklə danışaq sonra, axı, tut ipək qurdu, qurd bunu gözləmir. Hazırda baramaçılığın inkişafı üçün bir sıra addımlar atılır. Bunlar arasında ipək qurdunun bəslənməsi üçün yem bazasının yaradılması məsələsi də var. Bunun üçün Şəki və qonşu rayonlarda yeni tut bağları salınır. 8 manata baramağın qiymətinin olması çox sevindirici haldır, çox yaxşıdır. İnanıram ki, növbəti illərə bağların salınması, laf fərdi təzərrüfatlarda mı, bələdiyyə torpaqlarında mı, bu bağlar salınacaq. Atılan bu addımlar isə onu deməyə əsas verir ki, qısa zamanda Şəki İpək Kombinatı Açıq Səhmdar Cəmiyyəti əvvəlki istehsal gücünü bərpa edəcək. Sevda Rəsulqızı, Lalə Lətifova, Samir Rəsulov, Şəki.